Azərbaycan Milli Elmlər Akademiyasının demək olar ki, bütün fəaliyyət sahələrində Qarabağa qayıdış proqramı ilə bağlı işlərə start verilib. Hətta bəzi işlər artıq həyata keçirilib. Bunu AMEA-nın vitse-prezidenti İsa Həbibbəyli deyir. O, Akademiyanın İqtisadiyyat İnstitutunda post-konflikt ərazilərin iqtisadi imkanlarının qiymətləndirilməsi təhlili mərkəzinin fəaliyyətə başladığını bildirib. Artıq onda ilkin tədqiqatlar aparırlar, əlaqədar qurumlara tövsiyələr verirlər. Eyni zamanda bilirsiniz ki, Dağlıq Qarabağdakı Azərbaycanın maddi mənəvi sərvətlərinin içərisində Alban abidələri də xüsusi yer tutur və ermənilər də bu abidələri süni şəkildə erməniləşdirmək, özünü kəmkələrmək işlərə aparırdılar. Bütün bunlara elmi cəhətdən əsaslandırmış cavabla vermək mərkəzinə Azərbaycan Milli Elm Məkəməsində artıq Alban Şanslıq Elmi Mərkəzi yaradılmışdır. Milli Elmlər Akademiyası tarixi azıq mağarasında da tədqiqat işlərinə başlayıb. Artıq akademiyanın işçiləri bir neçə dəfə mağarada olublar. Qeyd edək ki, ermənilər digər abidələrimiz kimi buranı da özününkiləşdirməyə çalışıblar. Xarici mütəxəssisləri dırnaqarası tədqiqatlara cəlb edərək, azıq mağarasını erməni abidəsi kimi təqdim ediblər. Hətta bununla bağlı xarici ölkələrdə məqalələrdə dərc olunub. Hələ müharibə bitər-bitməz. Bizim hərbi oradakı nümayəndələrimiz və təhlükəsiz orqanlarımız akademiyaya xəbər çatdırmışlar ki, orada ermənilər azıq mağarasından topladıqları maddi mədəniyyət qalıqlarını korobkala yığıb aparmaq istəyirmişlər. Onların böyük bir hissəsi orada aşkar olundu, ətraflarda aşkar olundu. Akademiyanın nümayəndələri, müvafiq qurumların məsul işlərindən bir yerdə, noyabr ayının ortalarında azığa getdilər. 90 qutu orada ermənilərin daşıyıb aparmaq istədiyi və yaxud da ləvq eləmək istədiyi, saxtalaşdırmaq istədiyi materialları əldə elədi. Hazırda onlar akademiya gətirilib, akademiyanın arxeoloji fondunda sistemli şəkildə yerləşdirilib və öyrənilir. Qarabağın biomüxtəlifliyi, torpaq və su ehtiyatları, yaşıl iqtisadiyyatı da əsas tədqiqat obyektlərindəndir. AMEA-da bu mövzuda onlayn konfransda keçirilib. Erməni vandalları Qarabağın toponimiyasına, arxeoloji abidələrinə, tarixinə zərbə vurduqları kimi təbii ehtiyatlarına da böyük zərbələr vurmuşlar. Məsələn, Zəngilandakı məşhur çinar meşələri dağıdılmışdır. Qarabağdakı bizim təbii sərvətlərimizə, yaşıl örtüyümüzə də böyük zərən dəyibdir. Ona görə də hələlik biz ərazilər minalandığı üçün PİK araşdırmaları vasitəsilə alimlərimiz bu istiqamətdə erməni təcavüzkarlarının törətdikləri cinayət xarakterli işlərin mahiyyətini müəyyən edirlər. Hazırda PİK araşdırmaları vasitəsilə, kosmik tədqiqatlar vasitəsilə və yaxud da 30 bundan qabaqı əlimizdə olan xəritələr, landşaf məlumatları əsasında Qarabağın torpaq ehtiyatlarının mümbitliyi, onların təyinatı üzrə, hansı istiqamətlər üzrə orada kənd cəmiyyətinin inkişaf etdirilməsi, su ehtiyatlarının monitoringi və s. məsələlərlə bağlı tədqiqatda aparılır. Qeyd edək ki, Qarabağın kompleks şəkildə araşdırılması üçün Azərbaycan Milli Elmlər Akademiyasında Qarabağ Elmi Bölməsinin yaradılması təklif edilir. Bu bölmənin tərkibində müxtəlif institutlar olacaq. Burada alimlər həmin regionun hərtərəfli öyrənilməsinə öz töhfələrini verəcəklər.